Bugün esas mevzudan biraz kenara çıkacak. Böyle bir telefon var. Redmi telefonu. Yani böyle bir problemle rastlaşmışız. Birinci defa zavod ayarları verilende, yani bir müddet istifade olunup, birinci istifadeçi tarafından bir müddet istifade olunup sonra format edildiğinde, ben böyle desek, veyahut da zavod ayarlarını kaytarılanda telefon birinci qeydiyyatdan keçen hesabın məlumatlarını tələb edir. Onu isə əgər yaddan çıxarmışsınızsa və yaxud parol və yaxud heç olmasa yaddan çıxıbsa telefonu açmaq mümkün deyil. İndi biz bunu həmin problemi həll etməyə cəhd göstərək. Bunun üçün bizə heç bir əlavə vəsait və yaxud məsələn yəni hansısa bir proqram, kompüter bizə lazım deyil. Sadəcə olaraq telefon və bir də internet, Wi-Fi lazımdır. Və yaxud əgər Wi-Fi de yoksa, hiç olmasa internet trafik açık olan bir sim nömrə lazımdır. Deməli, telefonu bu şekilde indi eğer görseydi ayarlarla devam edecek. Onu da diyeyim ki bu telefon artık düzeldi. Yani burada artık geçmiş emin problemi. Ona göre burada bir qədər fərqli ola bilər. Əgər siz hansı telefonu bu problemi həll etmək istəyirsinizsə, bu azıcık fərqlər ola bilər. İndi davam edirik. Yəni tutaq ki, deməli telefonu istəyirik zavod ayarlarını veriləndən sonra açmaq istəyirik. Gəlir belə bir bölüm dil. Dili seçirik. Sonra bölgəni seçirik. Biraz bir neçə saniyə, bir neçə dəqiqə ola bilər bölgə tənzimləmələri geçsin. Bu yəqin ki internetin sürətindən asılıdır. Bölgə tənzimləmələrini keçəndən sonra klaviatura bunu da keçdik. İndi isə deməli şəbəkəyə qoşulmaq lazımdır. Şəbəkəyə qoşulmaq tutaq ki Wi-Fi qoşulur və yaxud da əgər Wi-Fi yoxsa sim kart daxil edirik. İndi mən bir Wi-Fi digər bir telefonda açmışam Wi-Fi, onun qoşuluruq. Burax bastım, davam edirik. Yenə də şərtlər, qaydalar davam et olsun. Sim kart bunu sonra da eləmək olar, bunu buraxaq. Və yeni kimi quraşdırın. Bunu seçəndən sonra və yaxud da data kopyalayın. Bundan sonra deməli güncəlləşmə yoxlanılır, telefondakı yeniliklər yoxlanılır, məlumatlar yoxlanılır və indi gəlməlidir Google accountun hesabı tələb olunmalıdır. Gördüyünüz kimi, dediğim kimi deməli Google hesabı tələb olunur. Burada yazılıb ki bu cihaz sıfırlanmışdır. Davam etmək üçün bu cihazla öncə sinkronlanmış Google hesabı ilə hesaba daxil olun. Və burada hesabı birinci e-mail adresi daxil edib, parolu daxil edəndən sonra yəni telefon açılmır. Çünki yenidən qayıdır yenidən həmin ki birinci bu menüyə qayıdır. İndi bunu biz aradan qaldırmaq üçün qayıdırıq birinci səhifəyə. Birinci səhifəyə qayıdırıq. Geriyə. Gəlib düşürük bura. Burada bu səhifədə bu halda telefona restart veririk. Veririk restart. Restart veriləndən sonra telefon açılmağa başlayanda artıq yazılır Mi və aşağıda Android yazılandan sonra burada bir andan istifadə etmək lazımdır. Telefon açılmağa həmin ki o 10 yazılan menyu açılmamışdan qabaq yuxarıda ekranın yuxarı sətrində bir anlığa burada saat və bateriyanın göstəriciləri peyda olur. Bir anlığa, bir saniyəyə. O gördünüzmü? Burada o görsəndi, sonra yerindən bu
bu menü geldi. Hemen anda lazımdı bir parmağınla o saat görsənən sətri tut çekmeyi aşağı ve sağda bir çarx, ayarlar çarxı görsənəcək. Onun üstüne basıp saxlamaqla, bir 2-3 saniye basıp saxlamaqla ayarlar menüsünü açmaq mümkündür. Yani burada esas prinsip ideya ondan ibarətdir ki, həmin ayarlara girməklə orada ikinci sahə var. O ikinci sahəni yaratmaqla Google accountu keçmək olur. İndi bunu yenidən restart verib ona həmin anı tutaq. Onu həmin saat görsənən sətri tutmaq bir az çətinlik törədir. Yəni birinci dəfədən alınmaya bilər, ikinci dəfədən alınmaya bilər, üçüncü və bir neçə dəfə təkrar edəndən sonra nəhayət onu tutmaq olur. İndi baxaq, mən bunu çalışacağım tutum. Görək neçinci dəfədən tuta bilərik bunu. Sadəcə o barmağı burada saxlamaq lazımdır, hazır. Saat görsənən kimi çəkmək lazımdır aşağı. Baxın, baxın. O, bıraxdıq desin. Bir də yoxlayaq. Gördünüz, bu çarx burada görsənir, onu tutup basmaqla mən ayarlar bölümünə düşdük. Bunu ola bilər sizdə birinci dəfədən alınsın, ola bilər ikinci dəfədən. Mən hal-hazırda üçüncü dəfədən tutdum bu ayarları. Bunu cəhd eləminlə bunu tutmaq mümkündür. Burada düşürük aşağı. Burada ikinci sahə deyilən bir sətir var, ikinci sahə. Basırıq bura, devam edirik. Gəlir belə bir səhifə. İkinci sahəni aç. Basırıq o düyməyə, göy düyməyə. İkinci sahə yaradılır. İndi belə bir sətir gəlir. İki dənə telefon şəkli var. Davam et, basırıq. Bundan sonra gəlməli iki böyük telefon. Hal-hazırda sol telefon aktivdir. Burada görürsün, avtomatik olaraq şifre istifadə edərək solda yazılır. Amma biz seçirik sağ tərəfdəkini. Qısa yol istifadə edərək. Bunu seçirik və davam et basırıq. İkinci sahə şifre lazım deyil bizə. Bıraxırıq. Hələlik şifre lazım deyil. Bıraxırıq. Və artıq telefon başlayır açılmağa. İndi ekran, birinci ekran açılacaq. Gördüyünüz gibi telefon artıq demək olar ki bütün əsas problem aradan qaldırılmışdır. İndi burada növbəti atdım. Ayarları seçirik. Düşürük aşağı ayarlarda sinkronlaşma sətri var burada. Sinkronlaşma topağını. Sinkronlaşmanı seçirik. Burada isə əlavə edirik. Hesab əlavə edin. Üstəgəl hesab əlavə edin. Bunu basıb davam edirik. Gəlirik Google yazılan bir sətir burada. Buradan seçirik Google'u. Və başlayır telefon info yoxlanır. Məlumatlar yoxlanmağa başlayır. Wi-Fi-ya telefon artıq qoşulub. Biz birinci dəfə o ayarlar ki vermişdik. Orada artıq Wi-Fi qoşulduğuna görə bu əməliyyatı yerinə yetirdik. Artıq telefon özü avtomatik görürsünüz Wi-Fi-ya qoşulmuşdur. Və indi artıq gördüyünüz kimi Google hesabınızı istifadə edin. Daha o sözlər yazılmır ki telefon sıfırlanmışdır. Birinci hesabı daxil edin. Burada artıq mövcud olan, bildiyimiz və yaxud bilmirsinizsə yeni elektron poçtu yarada bilərsiniz. Əgər hazır varsa, bura deməli həmin adresi yazırıq bura. Mən indi bura bir mövcud bir adresi hesabı yazım.
Növbəti və parolu əlavə edin, daxil edici gündə parolu daxil edirik. Artıq gördüyünüz kimi yazılıb xoş gəlmişsiniz, razıyam, davam edirik. İnfo yoxlanılır. Google xidmətləri qəbul edirik. Bu Google sətri artıq bizim telefonda aktiv olan hesabdır. Sinxronlaşmanı daha çox seçib, indi sinxronlaşdırıb basıb telefonu sinxronlaşdıra bilərik. Amma buna heç ehtiyac da yoxdur. Çünki nəyə görə? Mən bu əməliyyatları yerinə yetirəndən sonra təklif edirəm, məsləhət görürəm daha doğrusu. Ki, telefonu yenidən zavod ayarlarını qaytarıb telefonu tamamilə təmizləmək üçün. Təzədən bunu sıfırlamaqla basırıq, söndürürük telefonu. Söndürüləndən sonra yenidən biz buna zavod ayarları, fayaq da belə format veririk. Səsini artırmaq düyməsini yuxarı basıb saxlayırıq və start düyməsini basıb saxlayırıq. Yazılar əməli gələn çıxandan sonra buraxırıq bunu. Bu düyməni basıb saxlayırıq elə. Və belə bir menyu, deməli reboot, wipe data. Yəni bütün məlumatlar silinsin. Düşürük aşağı, wipe datanı seçirik. Start düyməsini basırıq. Wipe all data, yəni bütün məlumatlar silinsin. Confirm, yəni razıyam. Və bütün məlumatlar silinir. Təzədən bu, deməli, zavod ayarlarını qayıdır. Reboot. Reboot to system. Telefon artıq indi sönüb yanacaq, format olacaq. Bu proses 5 dəqiqədən 10 dəqiqəyə qədər çəkdiyini görə, indi bunu mələlik mən pauza verim. Telefon açılandan sonra davam edək. Artıq telefon açıldı. İndi ayarlarını verib telefonu tam hazır vəziyyətə gətirək. Yenə dili seçirik. Bölgəni seçirik. Bölgəni tənzimləyir. Bölgə tənzimləməsində keçəndən sonra klaviaturanı seçin. Davam edirik. Şəbəkəyə qoşul. İndi qoşuluruq şəbəkəyə. Yəni, Wi-Fi qoşuluruq. Və yaxud da yenə təkrar edirəm, əgər şəbəkə Wi-Fi yoxsa, interneti aktiv olan bir nömrə daxil edirik telefona. Qoşuldu. Və davam edirik. SIM kart yoxlanılır. SIM kart bunu sonra da eləmək olar, yəni daxil etmək olar. Bunu buraxırıq. Yeni kimi quraşdırın. Yeni kimi quraşdırın. Düyməsini baxdırıq. Güncəlləşmə yoxlanır. Yəni, telefonun yeniliklərini yoxlanır şəbəkədən. Bunu da keçəndən sonra artıq gəldi belə bir, deməli, Google hesabınızı istifadə edin. İndi hazırlıq artıq, yəni dediyim kimi, mövcud olan Google hesabımızı növbəti parolu da daxil edirik. Parolu deyəsən düz yazmadım. Düz yazıram. Tamam, hoş gelmişsiniz, razıyam. Hesap məlumatı əldə edilir. Daha çox qəbul edirəm. Yoxlanılır və telefon demək olar tam təmiz. İstifadəyə hazırdır, tam hazır.
Mi hesabı bunu bırakır. Bu lazım deyil. Bırakırıq. Şifre təyin edin. Bunu sonra da edilmək olar. Əlavə tənzimləmələr. Tema seçin. Davam edirik. Quraşdırma tamamlandı. Tətbiqlər yüklənir və telefon indi tam istifadəyə tam hazırdır. Tam format olmuş şəkildə zavad ayarlarını qaytarılmış halda istifadəyə hazırdır. Belə tamamlandı. Telefon açılır. Birinci ekran geldi. Tamam, bak istifadə eləməyən tam hazır. Telefon hazırdır. Məsələn, burada Play Market'e basıb baxmaqla account hesabını görmək olar. Yəni burada görürsünüz artık hesab mövcuddur. Telefon hazır. Tam istifadə tam hazırdır. Belə. Əgər video sizin için faydalı olduysa, sayfanın aşağıda beğenebilirsiniz.